Buraxılışımız davam edir. Azərbaycanın 10 milyonuncu vətəndaşının dünyaya gəlməsi münasibətilə ölkə ərazisində bir sıra tədbirlər təşkil edilir. Dənizkənarı Milli Parkda konsert və atəşfəşanlıq olub. Aprelin 6-sından etibarən biz 10 milyon əhalisi olan dövlətin vətəndaşlarıyıq. 10 milyonuncu vətəndaşımız keçmiş Ağdərə rayon sakini. Hazırda Ağdam rayonunda qeydiyyatda olan məcburi köçkün Rauf Həsənov və Nigar Ocaqovanın ailəsində doğulub. Bu münasibətlə ölkəmizdə bir sıra tədbirlər təşkil olunur. Xeyirli övlad olsun, xeyirli vətəndaş olsun, ölkəmizə, vətənimizə xeyirli bir vətəndaş yetişsin. Elə də olacaq inşallah. O gün olsun, 2 qat, 3 qat artsın bu rəqəm. 10 milyonuncu evladımız doğuldu, çox şükür. Əgər ailə bağları qüvvətlidirsə, niyə də evladlarımızın sayı çox olmasın, niyə də vətənə, millətimizə xeyirli evladlar yetişməsin? Azərbaycanın 10 milyonuncu sakininin dünyaya gəlməsi münasibəti ilə Dənizkənarı Milli Parkda da incəsənət nümayəndələrinin iştirakı ilə konsert proqramı təşkil olundu. Mən də Azərbaycan xalqını təbrik edirəm. Hər zaman belə ölkəmizdə sülh olsun, əmnamanlıq olsun. 10 milyonuncu Azərbaycan vətəndaşının dünyaya gəlməsi münasibəti ilə bugün paytaxtın müxtəlif rayonlarında konsert proqramları, müxtəlif aksiyalar və tədbirlər keçirilib. Hazırda Milli Parkda konsert proqramı ilə yanaşı saat gülləsinin yanında möhtəşəm atəşfəşanlıq keçirilib. Doğulan hər körpə dünyaya sevinç, ümid, sevgi və işıq gətirir. Ümid edirik ki, 10 milyonuncu vətəndaşımızın qədəmləri də ölkəmiz, dövlətimiz üçün uğurlu və düşərli olar. Azərbaycan əhalisinin 10 milyona çatması münasibəti ilə Bayraq meydanında da flashmob keçirilib. Gənclər və İdman Mədəniyyət Nazirliklərinin dəstəyi ilə 1000 nəfərdən ibarət gəncin iştirakı ilə Bayraq meydanında 10 milyon rəqəmi yazılıb. Azərbaycanın 10 milyonuncu vətəndaşının doğulması münasibəti ilə paytaxtın Xəzər rayonunda da konsert proqramı təşkil olundu. Konsertdə Respublikanın tanınmış incəsənət ustalarının rəngarəng çıxışları maraqla qarşılandı. İmumilikdə rayonda fəaliyyət göstərən idarə, təşkilat, müəssisə təmsilçiləri ilə yanaşı ictimaiyyət nümayəndələri də iştirak edirdilər. Qaradağ rayonunda da konsert təşkil olundu. Rayonun Lökbatan qəsəbəsindəki Heydər Əliyev parkında flashmob keçirildi. Tədbir iştirakçıları rayonun incəsənət və mədəniyyət kollektivlərinin bir-birindən maraqlı ifalarını izlədilər. Azərbaycanın 10 milyonuncu sakininin dünyaya gəlməsi paytaxtın Suraxanı rayonunda da silsilə tədbirlərlə qeyd edildi. Əvvəlcə Qaraçuxur qəsəbəsindəki Neftçilər parkında 240-dan çox insanın iştirakı ilə 300 ağac əkildi. Sonra rayonda Heydər Əliyev mərkəzinin qarşısındakı meydanda gənclər 10 milyon adlı flashmob təqdim etdilər. Daha sonra bayram konserti təşkil olundu. Konsert atəşfəşanlıqla başa çatdı.